Deməli, birinci sualdan həm vətənimiz çox aktual bir məsələyə toxundu. İlk baxışda bir çox bizim tamaşaçılarımıza elə gələ bilər ki, bu neqativ bir sualdır, amma mən təşəkkür edirəm. O mitinglər üçün yanan, təəssübkeş bir insandır. Deyir ki, bəli, hökumət monitoring aparır və birdən gördü ki, miting hazırlığımız düşdü aşağı, o da o məqamda bizə mitingə razılıq verdi, biz də 19 yanvardan az olduq, onda necə olacaq biz? Bu bir lənətlənmiş dairə deyirlər buna ki, biz oradan bəs necə çıxaq, necə eləyək biz? Bəli, əziz həmvətənlər, nəzəri cəhətdən bu mümkündür. Əgər biz tez ovqatdan düşsək, əgər hökumət bizə yaratdığı bu maniyələrlə bizi ruhdan sala bilsə, bizim miting hazırlığımız aşağı düşsə və onlar bunu hiss eləyib bizə mitingə razılıq versələr, biz az adamla mitingə çıxsaq, bu hökumətin taktiki bir uğuru olar. Bəli, dünyanın sonu olmaz. Biz sonra səhvimizi düzəldərik. Amma bu hökumətin taktiki uğuru olar. Bu taktiki uğuru hökumətə verməmək üçün biz nə etməliyik? Bir anda sayıqlığımızı itirmədən, yanvar ayında olduğu kimi hamımız ayaq üstə olmalıyıq. Hamımız hazırlığımızı aparmalıyıq və mitingə razılıq qərarı elan olunan kimi on minlərlə insan bu ölkədə mitingin təşkilatçısı olmalıdır. On minlərlə insan. Mən artıq görürəm bu canlı yayınlardan, sonradan bu baxışlardan xəbər tuturam, şərhləri oxuyuram. Bu ölkədə on minlərlə fəal miting təşkilatçısı olası insanlar var. Partiya üzvidir, üzvü deyil, onun dəxli yoxdur. Vətəndaş mövqeyi olan, bu mitingləri ölkədə dəyişikliyin vasitəsi kimi görən on minlərlə insan var. Mən sizə müraciət edirəm. Mitingə hazırlığı indidən başlayın. Amma mitingə hazırlıq mərhələsinin sonunda razılıq məlumatını alan kimi özünüzü miting komitəsinin üzvü elan edin. Daxili qərarla deyin ki, mən bu mitingin təşkilatçısıyam. Və yatmadan, dayanmadan, istirahət etmədən hamı ilə danışın, mitingin ən yüksək səviyyədə keçməsinə nail olun. Ona görə də bizim başqa bir gücümüz, başqa bir rezervimiz yoxdur. Bu milləti, bu mübarizədə qalib eləyəcək qüvvə yalnız millətin özüdür. Elə ikinci sualın da cavabı əslində burada gizlənir. İkinci sualı da verən bizim həmvətənimiz çox həssas, hamımızın ağrılı bir probleminə toxundu. Doğrudan da bizim hamımızı ağrıdır. İki dəfə demokratik cümhuriyyət qurasan, dünyaya örnək olacaq bir cümhuriyyətlər qurasan, ikisində də kənar qüvvələrin də dəstəyi ilə, amma öz içindən də olan bəzi namərdlərin də təşəbbüsü ilə onu itirəsən, ağır dərddir. Və insanlar indi başa düşürəm ki, qorxu var işlərində, narahatçılıq var. İki dəfə biz əlimizdə olan cümhuriyyəti itirmişik. Üçüncü dəfə də bu ola bilərmi? Allahın köməkliyi ilə olmayacaq. Zatən bizdə atalar da üçdən deyib. Biz iki dəfə artıq bunu yaşamışıq. Üçüncü dəfə mən şəxsən inanıram. Əlbəttə ki, burada da Azərbaycan xalqının təşəbbüskarlığı, inatkarlığı, cəsarəti rol oynayacaq. Amma mən şəxsən özüm də inanıram, əminəm ki, Azərbaycan xalqı bunca avtoritarizmdən yaşadıqlarından sonra əldə edəcəyi demokratiyanın qədrini biləcək, onun hansısa saxtakarlar tərəfindən gözdən salınmasına imkan verməyəcək, haqqın haqqa bu dəfə qurban verməyəcək, özünün içindən seçdiyi hakimiyyətə sonuna qədər dəstək olacaq və Azərbaycan xalqının seçdiyi insanlar da, əgər bu seçim nə zamansa bizim üzərimizdə durarsa, bu bizim üçün böyük bir şərəf olar, Azərbaycan xalqının ümidlərini doğrultmaq üçün əlindən gələni də gəlməyən də etməlidirlər və hər kəs bilməlidir ki, Azərbaycan xalqı demokratik yolla bir siyasi qüvvəni iqtidara gətiribsə, onun bu demokratiyanı, bu cümhuriyyət prinsiplərini, bu xalq hakimiyyətini seçkidə növbəti bir demokratik qüvvəyə uduzub təhvil verənə qədər hər cür əcaib qüvvələrdən qorumaq vəzifəsidir, borcudur və Allahın köməyi ilə biz bunu edəcəyik. Azərbaycanda ona görə də hesab edirəm ki, demokratiyanın təntənəsi onda olacaq ki, onda yox ki, bizlərdən biri bu gün avtoritarizmdən əziyyət çəkən müxalif qüvvələrdən hansısa biri xalq tərəfindən seçiləcək, əlbəttə bu böyük uğur olacaq. Amma şəxsən məndən soruşursunuzsa, Azərbaycan demokratiyasının təntənəsi onda olacaq ki, Azərbaycan xalqının özünün çiynində hakimiyyətə gətirdiyi qüvvə
Ne zamansa növbəti seçkilərin birini uduzacaq və hakimiyyəti başqa bir demokratik qüvvəyə ötürəcək. Çevrilişsiz, zorakılıqsız, hər hansı bir başqa müdaxiləsiz. Bax, bu olacaq Azərbaycanda demokratiyanın oturuşması. Mən şəxsən hər şey eləyəcəm ki, Azərbaycanda demokratiya bax bu sayaq oturuşsun və onu qeyri-demokratik yollarla kimsə ayaqlar altına ala bilməsin.